kanalımıza müraciət edən 1-ci Qarabağ döyüşlərində batalyon komandiri olmuş Şahbəddin Orucov bildirir ki, o 2016-cı ildən etibarən ev növbəsindədir. Deyir ki, aidiyyatı qurumlara sənədlərini təqdim etdikdən sonra ona 2018-ci ildə ev veriləcəyi deyilsə də 4 il keçməsinə baxmayaraq verilməyib. Şahbəddin Orucov döyüşlərdə kəllə beyin travması alıb, bədənində isə hələ də qəlpə var. Deyir ki, dəfələrlə aidiyyatı qurumlara müraciətlər ünvanlasa da nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Hərbi təhsilini aldıqdan sonra Sibirski vayna okruğa göndərildim. 1990-cı ildə məlum hadisələrə görə qayıtdım da vətənimə. Aydın məsələdir ki, orada Rus sabitlərdi, zəhləmizi tökürdü, söz atırdı da. Mən ona dözmərək, düzgün seçim eləmişəm, eləməmişəm, bunu eləmişəm, bu mənim haqqım idi. Qayıtdım vətənimə. Azərbaycan ordusunun yaranışından mən Azərbaycan ordusunda oldum. Deməli, Azərbaycanda əgər belə götürəndə Qazax rayonunda üst rota yaradılmışsa, ilk rotanın komandiri olmuşam. Batalyon komandiri oldum. Batalyon komandiri oldum. Ağdərə, Kəlbəcər, Qorunma, Ağdərə, Qazax, Aqsa, Ağdərə, Qorunma, Kəlbəcər, Qorunma istiqamətində ağır döyüşlərdə oldum. Batalyon komandiri. Yəni, heç yerin verilməsində işləri qeyrəməm. Sərsə soğan vardı götürmüşük öz batalyonumu. Qlobus Yüsəli var, onu götürmüşdü. Onun da ətəyində Nerkin orata gidiyor. Sonra kasepet edib. Mən yerlərdən soruşdum ki, o dağın arxası nədir? Kasepetdən sonra. Deyirlər, orası Şuşa başlayıb. Deyirəm, mən oranı alacağım. O da mənə nəsib olmadı. Nəsib, mən bir ayda orada o Qlobus Yüsəlində Yüsəliyi sağladım. Sonra dislokasiya edirdim, qazağa qayıtmış. O orada da bir iki dəfə dəfələrlə kontuziya aldım. Yəni belə götürənə 5 ilin müharibə dövründə kontuziya alırsan, biraz özünə gəlirsən, bir də qayıdırdıq. Mən deyirəm ki, yəni birinci döyüşdə olanda da heç yaralandığımı bildirmədim. Çünki bilirdim ki, əgər mən döyüşü tərk edirsəm, bilirdim ki, əskərlərimdə ruh düşkünlüyü ola bilər. Ona görə də bu olmalı idi, mən zabit idim. Yəni bunları nəzərə mən 1995-ci ildə səhətimlə əlaqədar olaraq Volt olunmuşam. Volt olundum ki, 2006-cı ildə ev növbəsində, Surağan rayonu ev növbəsində götürüldüm. 2006-cı ildən də nə qədər sənədlərim qaydasında, hər ildə sənədləri verirdim. Surağan İcra Hakimiyyəti 1, Sosial Müdafiə Fondu vardı ora. Sosial Müdafiə Nazirliyinə getmişəm, ora vermişəm sənədləri, deyirlər, düzdür. 2018-də sənin 100% evini təmin olacaqsın. 2018-də 2022-də oldu. Getmişəm Sosial Müdafiə Nazirliyinə, mənə elə suallar bir də nadevqat suallar verirlər ki, sən zabit olmuşsan, yaxşı pensiya alırsan, nə istəyirsən. Yəni mənim bu pensiya almağımı da çox görürlər. Mən Azərbaycan Respublikasında 1 kvadrat metr nə oğlanamı, nə ailəmin 1 kvadrat metr torpağı da yoxdur, nə evim də yoxdur. Bu etsamı getdi sərhəd xidmətində Fərqəmin xidmət elədi, çavuş rütbəsi ilə qayıtdı gəldi. Yəni biz 100 pakaliyyəni Azərbaycan ordusunda, Azərbaycan xalqına xidmət edirik. Bizim ailənin bu üst pakaliyyənin nəsilə 1 kvadrat metr torpağı yoxdur. Elə mən dəfələrlə Surğan İcra Hakimiyyəti getmişəm, əvvəl İlqar Abbasov idi, o çıxdı getdi, yerini dəyişdi, yerinin başqa İcra Hakimiyyəti gəldi. Sən ona müraciət eləsəm də eləcə üzümə baxırlar, sağ ol, nə ev, nə torpaq filan. Gedirəm Sosial Müdafiə Nazirliyinə, orada da sənədlər tələb edilir. Mən hər il sənəd yığmaqdan bezmişəm. Tələb olunan sənədləri də vermişəm, mənim ailəmin, ailə üzvlərimin, nə evi var, nə torpaq sahəsi təqdim eləmişəm sənədlər. Deyirlər, bəli, sənin sənədlərin düzdür. Sosial Müdafiə Nazirliyi bir tələb edir. Sosial Müdafiə Nazirliyi bir tələb edir sənədləri. İndi bu ikisi qurumdan sonra yenidən yaradıblar Sosial Müdafiə Nazirliyi yanında Sosial Xidmətlər Agentliyi. Orada Zaman Oğlandı, Raqif Məmməllim adında Zaman Oğlandı, mənim sənədlərimi götürdü. Belə də götürdü, daha işte zonalda o məni tanıyır, gördü ki, komandir olmuşam. Bax, o Zaman Oğlandı, məni xatırladı ki, mən komandir olmuşam. Bu absurddur ki, bizim ailəyə nə münasibətdir, mən başa düşmək, hara gedək, hara başımızı gör. Mən o qədər əsəbləşdirirlər ki, özümü o qədər idarə edə bilmirəm, kontuziya ailədə dağılırım.
Baxır, icra hakimiyyətinə demişəm, lap yüksək səviyyədə də onlara demişəm ki, mən öləndə heç məni dəfn eləbə torpaq sahəsi verməyin. Məni yandırın, mənim torpağım, mənim kül eləyin, Qarabağ torpaqlarına atın mənim torpağımı, səpələyin, rədd olun. Prosedən heç indi də istəməzdim mən onlardan, heç bir şey, indiyə qədər mən nə bir çöp onlardan istəməmişəm. Kim ki, deyək ki, icra hakimiyyəti mənə yardım elədi, nə bilim, sosial bu davranı. Mənə heç sənə lazımdır elə edəm, o 62 yaşım var, mən rədd olub gedəcəm qusur bu dünyada. Elə dediyim də odur ki, mənə torpaq verməsin, dəfin olunmur, məni yandırsınlar, külmü də töksünlər Qarabağ torpaqlarla. Da bu deputatları belə danışır. Pafosu danışırlar, Musa Quliyev deyil, sosial məsələlər üzrə deputatdır, deyil, Qarabağ, birinci Qarabağ müharibələrinin problemi yoxdur, indi ikinci Qarabağ müharibələrinin problemini həll edir. Ha, kişi bu necə ola bilər, bu deputatlar danışdığını da bilmirlər, nə danışdıqlarını da bilmirlər. Mən boyda zabit qalmışam bu küçələrdə, özlərini belə qələmə verirlər ki, şəhidlər bizim başımızın, nə bilim, Qarabağ müharibələ bizim baş tacımıza. Nə baş tacı? Mən heç ayaq tacı da eləmirlər bizi. Heç, mən özdə proses şəxsiyyətimi sırrıştırım, amma bundan qarşısına gedəm əylə ilə. Əylə ilə gedən deputatlar hər şeyin əylə olublar. Əylə zabitlər isə heç nəyə gəlsin. Da nə qədər canı yığıblar, boğazı yığıblar. Deyirəm ki, prezidentlə qorxuram, Ali başqamandanla qorxuram. Deyirəm, onlara yazacağım, deyirlər, get kimi şikayət edirlər, onlar yazdığın şikayətlər də bizə gələcək. Həyat yoldaşım getdi, həyat yoldaşımı nanəciblər yıxdılar, tələb elədi Səlim Müslümanın qəbuluna düşmək üçün. Həyat yoldaşımı yıxdılar, saçına sürüb sürüdülər. O da şikayət elədi prokuratura, prokuratura da uzada heç bir şey həll eləmədi. Yoldaşım onkoloji xəstə idi, o tırtap olub içirdi, onun da müalicəsindən bütün da qazandığı aldan pensiyanı ora verirdim. Bizə belə zülüm eləyirlər. Bu yaşamaq deyil, bu Azərbaycan deyil. Kimin üçündür, nə üçündür? Bəs bizdən artıq oğlanlar var. Bu orden medallar nə üçündür, nəyə veriblər bunu? Qara qaşıma, qara gözümə verirlər, onlar hamısı qəhrəmanlıq nümunələrdir. Dəfələrlə qəlpə yarası almışam. İndiyə qədər də qəlpəm var, böyrümdədir. Onu da çatdır mənə, məhkumların rəyinə görə olmaz. İndi elə də qalıb, marağına deyirəm, rədd olursa mənə heç nə maraqlanır, yaşamaq da maraqlanır. İndiyə qədər yaşamışam, zülüb çəkmişam, indi belə də heç maraqlanır, nə olacaq mənə. Hərəkət pozğunluğu var. Bir dənə mənə Lifan markalı maşın veriblər, o da düzdür mənim ayağımın əlbəttə ki, böyük kömək ilə hərəkət pozğunluğu olduğundan sol ayağımdan sağ ayağımda travma yaşayıram. Də belə götürən sağalmaz, o da xəstəlikdir. Orientasiyası ayaqlarımı düz olmağından içib yıxılıram, hərəkət pozğunluğu var ona görə. Kəllə beyin travması var, ondan da kəllə beyin travması da belədir ki, birdən pozğunluq yaradır, hərəkət pozğunluğu daha da şiddətlənir. Gecələr yata bilmirəm, bir gün yatırsa 5 gündə ayıq oluram. Mən özüm getmişdim əllərin bərpa mərkəzinə, orada da dayana, belə səbrim çatmadı. Gördüm, mən özümü apara bilmirəm belə götürəndə, əsəbiyəm, hamilə dalaşıram. Ona görə özümü təzir edirəm ki, səsdən, küydən, cəmiyyətdən uzaq tutmağa çalışıram. Bu problemi yaşayırım. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində olan Sosial Xidmətlər Agentliyinin 3 saylı filialının müdiri Raqif Ramanovla əlaqə saxladıq. Mənzil məsələsi ilə bağlı belə deyir ki, birbaşa agentliyin özü baxır bizdə, Sosial Xidmətlər Agentliyinin təminat departamenti baxır. Bizdə necədir? Filial olaraq biz mənzil məsələsinə baxmırıq. Sadəcə olaraq vətəndaş pandemiya qaydalarına uyğun olaraq onlayn burada nazirliyin və agentliyin rəhbər vəzifəli şəxsləri ilə burada onlayn qəbul keçirib. Və onunla da bizlə də burada təmasda olmuşuq. Biz də müvafiq məlumatları vermişik. Məndə olan məlumata əsasən vətəndaşın heç bir problemi yoxdur. Sadəcə olaraq növbəlliyi əsasında vətəndaşın tələblərinə baxılıb, mənzil verilməsi məndə olan məlumat bundan ibarətdir. Çünki dəfələrlə müraciət edib, mən zəif vurub öyrənmişəm ki, nə yerdədir Şahbəddin müəllimin işi. Məlumat veriblər ki, ona mənzil verilməsi məsələsi komissiya tərəfindən təsdiq olunub. Sadəcə olaraq belə deyək, hal-hazırda mənzilin təqdim olunması məsələsi ilə bağlı binaların açılış məsələsi gözlənilir. Binalar açıldığı zaman müəllim o da mənzillə təmin olunacaq.
Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin Təminat Departamentinin baş mütəxəssisi Adil Əkbərovla əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab vermədi.